Dəbli kilolu xanımlar, çox gözəl dəstlər gəldi podiuma. Belə bir gənc kilolu xanımlarımız üçün ikili, üçlü cins effektində pambıq dəstlər təqdim edəcəyik. Belə bir gözəl dəstlə başlayayım təqdimata. 42-50 ölçü aralığında salyut daşlarla belə bir gözəl üçlü ansambldır. Pencək, kofta və şalvar. Şalvarını istəyirəm ayrı sizə təqdim edim. Belə bir beli rezinli, ayağı qutuluşlu formada olan bir şalvar modelidir. Dəstimizin qiyməti 205 manatdır. 42-50 ölçü aralığında. Növbəti dəstimiz ən sevilənimizdir. Özəlliklə gənc tarz, stil tarz olaraq belə modlu xanımlar üçün gözəl bir dəstdir. Pencəkdir. Köynə kimi də giyinə bilərsiniz. Cins Chanel Bukle materialla gözəl bir pencəyi var. Şalvarı da palazzo formasında, şalvarını da sizə təqdim edək. Belə bir gözəl, klassik, elegant stildə, həm də sport şıq stildə belə bir gözəl dəstdir. 42-50 ölçü aralığındadır, qiyməti 190 manatdır. Və ən sevilən dəstimiz bizim butikin bestseller modelidir bu dəst. Dəstimiz pencəkdir, belə bir tunik formasında həm də köynək kimi giyinə bilərsiniz. Keyfiyyət faktura istəyirəm görəsiniz, firnituralara diqqət yetirin. Belə bir özəl markanın gözəl keyfiyyətli məhsuludur. Şalvarı da çox gözəl pasatkada olan belə bir palazzo formada gözəl bir şalvarladır. 42-50 ölçü aralığındadır. Qiyməti 315 manatdır. Beləliklə, əziz xanımlar, bu yazın, baharın, yayın ən gözəl qiyimləri hər zaman podiumdadır. Hamınızı da podiumda gözləyirik.